Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sentyabrın 6-sı saat 12:00-a olan məlumata əsasən ölkə ərazisində hava şəraiti yağmursuz keçib. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə səhər saatlarında Sarıbaş, Qax, Zaqatala, Balakəndə qısa müddətli yağış yağıb, şimal-qərb küləyi arabir Qoranboyda 23 əms, Naftalanda 22 əms, Bakıda və Abşeron yarımadasında, Culfada 21 əms, Neftçalada 20 əms, Şirvanda 19 əms, Tərtər, Bərdə, Şamaxıda 16 əms dək güclənib, Neft Daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 3-6 metrə çatıb, havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 29, Naxçıvanda 36, Aran rayonlarında 36, dağlıq rayonlarda 23 dərəcəyədək isti qeydə alınıb.